Salam uşaqlar, bu günləri sizlərə sultanlığı mövzusunun izahını verəcəm. Dehli sultanlığı Hindistanın şimalında yaranmışdı. Deyirik ki, 12-ci yüzilliyin sonlarında Hindistanın şimalında Qəznəlilərin hakimiyyəti Türk sülaləsi olan Qurlular davam etdiriləcək. Qurlular da Qəznəlilər kimi siyasət yeridirdi. Onlar da İslam dininin yayılmasına xüsusi diqqət edirdilər. Ordu quruculuğunda soydaşlar olan türklərə əsasən üstünlük verirdilər. Sonra onların bəziləri qul bazarından satın alınır, hərbi təlim keçəndən sonra orduya cəlb edirdilər. Bu döyüşləri biz adlandıracağıq Məmlüklər və yaxud da Qulamlar. Belə Məmlük döyüşçülərindən biri də Qıpçaq türk olan Qütbəddin Aybəy idi. O da Qurlar sülaləsinin sonuncu nümayəndəsi, hökmdarı olan deməli Məhəmmədin bir Hindli tərəfindən xaincəsinə qətlə yetirəndən sonra hakimiyyətə Qütbəddin Aybəy gələcəkdir. Və Qütbəddin Aybəy 1206-cı ildə Dehli sultanlığını yaradacaq. Hansı ki 1206-cı ildən 1526-cı ilə qədər mövcud olan Dehli sultanlığı idi. Dehli sultanlığı Hindistan sultanlığı da adlandırırlar. Sultanlığın paytaxtı əvvəl Dehli, sonra Diogir şəhəri olacaq. Deməli paytaxtları oldu Dehli, sonra hara olacaq? Diogir şəhəri olacaqdır. Dehli sultanlığında uşaqlar 2 dənə sülalə hakimiyyətdə olub. Bir Məmlüklər sülaləsi idi. 1206-dan 1290-cı ilə qədər hakimiyyətdə olub. Bir də Xələcilər sülaləsi idi ki, 1290-dan 1320-ci ilə qədər Xələcilər sülaləsi hakimiyyətdə olubdur. Gələk bu Qütbəddin Aybəkin hakimiyyətinə görə 1206-dan 1210-a qədər hakimiyyətdə olan Qütbəddin Aybəy neyniyəcəkdir? Qütbəddin Aybəy Hindistanın şimalını özünə tabi edir. Burada türklərin sayını artıracaq, türk dillərini hakim dilə elan etmək üçün çalışacaq. Yəni türkçiliyə önəm verən şəxs olub da. Saray tarixçisinə türk dilini, tarixini, adət-ənənələrinə aid əsər yazmaq tapşıracaq. İslam dininin yayılmasına xüsusi diqqət edəcək. Özdə yadınızda saxlayın uşaqlar. Dehli sultanlığı İslam dinini zorla yaymışdı. Moğol onlardan fərqli siyasət yeritmişdi da. Demişdi ki, Moğol dövləti İslam dinini zorla yaymırdı. Cizyə vergisini, can vergisini ləğv etmişdi. Bir də bizim bu məşhur Qütminar inşa edilməsi də Qütbəddin Aybəyə aiddir. Və Qütbəddin Aybəy də 1210-cu ildə bu türklərin məşhur bir cövkən oyunu var. Atda belə deyək də əllərinə bir ağac fason bir şey alırlar, top kimi bir şeydir, qapıya vurmalısan, nəsə belə bir oyundur. Həmin o cövkən oyunu vaxtı Qütbəddin Aybəy yıxılacaq atdan, o boyda dövləti yaradan bir şəxs bir oyun vaxtı həlak olacaqdır. Qütbəddin Aybəyin də varisi olmadığı üçün hakimiyyət onun kürəkərini el tutmuş gələcəkdir. El tutmuş da 1211-dən 1236-cı ilə qədər hakimiyyətdə olubdu. O da el tutmuş, fikir verin uşaqlar, el tutmuş haranı tutacaq? Şimali Hindistanı tutacaq. El tutmuş Şimali Hindistanın bəzi ərazilərini tutacaqdır. Ölkəyə Monqolların görüşünü dəf edəcək, Monqol təhlükəsinin qarşısını alacaq. Ümumiyyətlə, Monqolların belə deyək də, müharibə aparmış hökmdarlar dedikdə biz el tutmuşu, Balabanı, bir də Əladdin Xələci oxşarlıq götürə biləcəyik. Monqol təhlükəsinin qarşısını aldı dedikdə el tutmuşu deyəcəyik. Ümumiyyətlə, Monqolları ölkədən qovub çıxartdan deyəndə Əladdin Xələci götürəcəyik. Monqollara qarşı mübarizə aparan Xarəzmşah Cəlaləddin var idi ki, buna da el tutmuş sığınacaq verəcəkdir. Dedi, el tutmuş şərqdə dövlətin ərazisini genişləndirəcək. El tutmuş Şimali Hindistanı tutacaq. El tutmuş şərqdə dövlətin ərazisini genişləndirəcəkdir. Hakimiyyətin son dövründə dövlətin sərhəd əraziləri mərkəzə sədaqətini gücləndirmək üçün bəzi tədbirlər görəcək, neyniyəcəkdir? Birinci, iqta sistemini həyata keçirəcəkdir. Nizami ordu yaradacaqdır. Adına pullar kəstirəcəkdir. Baş kodları A-N-I. Deməli, hakimiyyətin son dövründə dövlətin sərhədlərini, mərkəzə sədaqətini gücləndirməkdən ötürü ani tədbirlər görür. Əladdin Xələc ani tədbirlər neyniyəcək? Adına pul kəstirəcək. Neyniyəcək? Nizami ordu yaradacaq. Neyniyəcək? İqta sistemi həyata keçirəcəkdir. Özü də bu Əladdin Xələc Abbasi xəlifəsi ilə dostluq əlaqələri var idi. Xəlifə el tutmuş xanı Hindistan sultanı kimi tanıdı. Xəlifə el tutmuşu Hindistanın sultanı kimi tanıdı. Və bu hadisə xanın müstəqil sultan kimi tanınması onun hakimiyyətini gücləndirəcəkdir, qanuniliyini artıracaqdır. Ondan sonra da hakimiyyətə
qızı Raziyə xanım gələcəkdir. Raziyə xanım da Türk İslam dünyasının ilk qadın hökmdarı olubdur. Ancaq qadın olduğuna görə yəqin ki, sözünüz belə deyək də kəsər olmayıb, ölkədə daxili ixtişaşlar başlayıbdır. Sonra da hakimiyyətə 1266-1287-də gələcək hərbiçilərin köməyi ilə kim? Qiyasəddin Balaban gələcəkdir. Yəqin ki, bu da balaban çalmağı çox xoşlayırmış. Hərbiçilər də ona kömək eləyəcəkdir, hakimiyyətə gətirəcəkdir. Ölkədə daxili ixtişaşlar yatıracaqdır, dövlətin parçalanmasının qarşısını alacaqdır. Dövlət parçalanmayacaq onun dövründə. Və Hind qiyamçıları var idi ki, onları və eyni zamanda ölkəyə daxil olmuş Monqolları darmadağın edəcəkdir. Daha sonra danışaq, bunlar belə deyək, Dehli Sultanlığın ən güclü hökmdarlarından olan Əlaəddin Xələcin hakimiyyəti dövründən. Dedi ki, Xələzlər sülaləsi 1290-1320-ci illərdə hakimiyyətdə olmuşdu. Onun ən görkəmli nümayəndəsi Əlaəddin Xələc idi. O da Monqolları hücumlarını dəf edəcək və Monqolları ümumiyyətlə ölkədən qovub çıxardıracaqdır. Əlaəddin Xələcci cənub istiqamətində fətlər davam etdirəcək. Bayaqlar dedi, el tutmuş şərqdədir. Əlaəddin Xələcci cənub istiqamətdə fətlər aparacaqdır. Uğurlu hərbi əməliyyatlar nəticəsində Cənubi Hindistanı tabe edəcəkdir. Vergi sistemi nizamlayacaq. Biz vergi sistemi nizamlamaq uşaqlar Əlaəddin Xələclə oxşarlıq götürəcəyik. Böyük Moğolda Əkbər şahı. O da vergi sistemi nizamlayır. Hərbi xidmətə görə verilən torpaqları zəmindar adlanan feodalların əlindən alır. Hərbiçilərə pul şəklində maaş verəcəkdir. Deyəcəkdir ki, bunda Nadir şahla oxşarlıq götürə bilərik. Deyəcək ki, sizə torpaq, ay zəmindarlar, sizə torpaq vermirəm, əvəzində maaş verəcək. Ölkədə məhsul bolluğu yaratmaq məqsədi ilə zəmindarlardan alınan bu torpaqlarda kimə verəcək? Kəsbilərə. Bilir ki, nə var, nə yox, kəsbilər həmçə öz işinə planlandırar. Və eyni zamanda 14-cü yüzyılın 80-ci illərində Dehli Sultanlığı aslında 14-cü əsrin əvvəllərində yaxşı qüdrətli dövr olur. 14-cü əsrin 80-ci illərinin artıq gəldiyi dünya, çünki daxili çatışmalar başlayır, çünki əhalinin ziyanları başlayır. Və 14-cü yüzyılın sonunda Teymur Dehli Sultanlığına hücum edəcək, yəni 1398-də. Dövlət daha da zəifləyəcək, dərin iqtisadi böhran yaşayacaq, bəzi ərazilər ayrılıb müstəqil olacaqdır. 15-ci yüzilin ortalarında Dehli Sultanlığında hakimiyyət kim gələcək? Əfqan mənşəli sülalə gələcəkdir. Və təbii ki, belə deyək də, dövlətin ərazisi zəifləyəcək, kiçiləcəkdir. Burada deməli cənubda Hindlərin, şimalda müsəlman əhalinin bir ixtişaşları başlayacaq, dövlət zəifləməyə doğru gedirdi. İbrahim Lodin də hakimiyyəti dövründə 16-cı yüzilin əvvəlində Dehli Sultanlığı yenə də Hindistanın ən böyük dövləti olsa da, amma feodal dağınıqlığı dövrünü yaşayırdı. Bu dövrdə sonuncu Dehli Sultanı İbrahim Lodin deməli, hakimiyyətini gücləndirmək üçün iri feodallara, əyanlara qarşı mübarizə aparır. Təbii ki, feodallar da bundan narahat olacaq. Kimi köməyə çağıracaq? Kabul hakimi Zahirəddin Babur. Zahirəddin Babur da Hindistana hücum edəcək. 1526-cı ildə bizim bu məşhur Panipat döyüşümüz baş verəcək. Hansı ki, Dehli Sultanlığı süqut eləyəcək. Bununla da böyük Moğol dövləti yaranmış olacaqdır. Dehli Sultanlığın idarə etməsindən də danışaq. Dövləti kim idarə edirdi? Sultan idarə edirdi. Mülki hərbi işlərə rəhbərlik kimdə idi? Baş vəzirdə idi. Biz bunu Qızıl Ordu dövlətində də demişdik də. Demişdik ki, Qızıl Orduda mülki işlərə bəylərbəyi, hərbi işlərə də, daha doğrusu hərbi işlərə bəylərbəyi, mülki işlərə baş vəzir baxırdı. Amma burada mülki hərbi işlərə elə baş vəzirin özü baxırdı. Vali kim idi? Vilayətləri idarə edirdi. Rəis kim idi? Dairələri idarə edirdi. Qazı kim idi? Məhkəmə işlərinə baxırdı. Və s. Dehli Sultanlığına mövcud olan torpaq mülkiyyət formalarından da danışaq. Dövlət torpaqları. Dövlət torpaqları nə idi? Əsas torpaq mülkiyyətçisi idi dövlət və bu torpaqların alınan vergilər Sultan sarayla belə deyək də xərclərinə sərf olunurdu. Xas var idi, sultan ailəsinə məxsus torpaqlar idi. Bu torpaqları becərən kəndlər sultanın xəzinəsindən maaş alırdılar. İqta torpağı var idi, türk mənşəli sərkərdə məmurlara verilən torpaqlar idi. Onların sahibləri zəmindar adlanırdı. Baxın, zəmindar türk mənşəli sərkərdələrə verilən torpaq idi.
Baxın uşaqlar, zəmindar torpaqdır Dehlidə. Moğolda zəmindarlıq şeydi, insan idi, zəmindar adam idi. Daha doğrusu biraz da fikrimizi ümumiləşdirək. Zəmindarlıq, deməli zəmindarlıq var idi. Moğolda torpaq, burada adam idi. Yəni Dehlidə adam idi. Moğolda torpaq mülkiyyət forması idi, Dehlidə isə şəxsi idi, adam idi. Mülk, xüsusi mülkiyyətdə olan torpaqlar idi. Vəqf təbii ki, sultan tərəfindən ayrılan bu torpaqlar məscidlərə filana verilirdi. İcmalar kənd icmalarına məxsus torpaq mülkiyyət forması idi. İndiyə qədər dediklərimiz uşaqlar bir dənə qısa ümumiləşdirək, ondan sonra dərsimizi yekunlaşdırarıq. Dehli sultanlığı nə vaxt yarandı? Bəli, dedik 1206-cı ildə yarandı. Kim yaratdı? Qütbəddin Aybəh yaratdı. Hansı sülalələrin mövcud idi Dehlidə? Dedi ki, Xələclər və Məmlüklər sülaləsi. Məmlüklər sülaləsi neçənci illərdə hakimiyyətdə oldu? Bəli, 1206-1290-da. Xələclər sülaləsi nə vaxt hakimiyyətdə oldu? 1290-1320-ci ildə. Monqollarla mübarizə aparan hökmdarlar kimlərin adını çəkdi? Bəli, orada var idi. Deməli, Eltutmuş, Balaban və Əlaəddin Xələc. Kim idi? Ümumiyyətlə Monqolları qovacaq buradan. Bəli, Əlaəddin Xələc qovubdu. Daha sonra deyəcək ki, şərqdə və şimalda işğallar həyata keçirən kim idi? Dedi Eltutmuş, Şı, sonu Şı idi. Şərqdə və şimalda, bəs cənubda ərazi işğal edən kim idi? Xələc, sonu C, cənubda işğallar həyata keçirən şəxs idi. Daha sonra dedi ki, bəs vergi islahatı keçirən Dehli hökmdarı kim idi? Bəli, Əlaəddin Xələc idi. Dehlidə vergi islahatları həyata keçirmişdi. Bəs kim idi? Dedi ki, sərhədyanı əraziləri möhkəmləndirməkdə ötürü ani islahatlar keçirəcək. Yəni adına pul kəsdirəcək nizam, orada iqta sistemi. Bəli, bunu da götürəcəyik. Deməli, Eltutmuşun vaxtına. Ən qüdrətli dövrün kimin dövründə yaraşadı? Əlaəddin Xələcin dövründə. Və sonuncu hökmdar kim oldu? İbrahim Ludin oldu. Hansı döyüşlə dövlət süqut edəcək? Bəli, 1526 Panipat döyüşü ilə. Uşaqlar, dərs izahımız bu qədər. Təşəkkürlər.